Selam, benim adım Fuat Mikhailov'du ve bugünkü videoda biz devam edecek SCM'in yani Preparation Procedure'ları, prerequisite'larını yazmağa ve bizim laboratuvarımızı, labımızı SCM'e hazırlamağa. Demeli, biz geçen videoda iki tane, üç tane virtual machine yarattık. Ondan biri SCM için nəzərdə tutulmuş maşındır. O birisi Active Directory serverimiz olacaq. Ve üçüncü adı Windows klientdir. Hal-hazırda hələ ki yazılır. Deməli, qoşulaq bizim Active Directory nəzərdə tutulmuş Active Directory için nəzərdə tutulmuş maşınımıza. Və burada öz işlerimizi görək ki, bizim damyamız hazır olsun. Deməli, yenə də deyirəm, bu video yani tam domenə, YPK-ya aid deyil, yani hansısa belə deep diving settinglər, sazlamalar deyil. Məsəl üçün, bizə SCM üçün domen lazım olduğuna görə biz burada yani ancaq standart şeyləri eləyəcəyik, hansı ki bizim işimiz üçün lazımdır. Əvvəlcə də bunun baxığa görə resolution-ı bunun niyə görə belə aşağıdır? Tak, full screen. Böyle daha yaxşı. Burada biz vaxtı, static IP adresi setup edelim ve en sonra damyan kaldırıq. Demek bakalım görək ne var burada. En birinci IP adres koşaq. Çünkü bildiğimize göre biz bunu internal switch'a koşmuşuq ve hiçbir DHCP bu switch'te faaliyet göstermir. Ona göre buna bir tane IP adres verecek ve verdiğimiz IP adresleri gelen bir tane bloknot tutaq ve oraya yazaq ki yadımızdan çıkmasın. Mesela için ADD Active Directory Domain Services gelen bizim IP scope'umuz olsun. 10 10 10 0 1 1 tutalım ki sıfırdan başlasın. Ne bu olsun? 5 SCCM PS P01 bizde olsun 10 0 1 6 ve Win Client hələlik olsun 10.01.7 Maska olacaq bizdə 24 bitdik. Gateway'a hələ ihtiyacı yoxdur çünki bunların heç yerə bayıra ihtiyacı yoxdur. DNS olacaq bizim Active Directory serverimiz çünki internal DNS funksiyasını həmçində oya daşıyacaq. Tak, 5.6.7 başladık. 0 1 5 Gateway lazım olmayacak. DNS özü olacak. Bu böyle. Şimdi ise time zone'u setup edelim ki bütün klientler aynı time zone'da olsun. Plus 4 Baku, plus 4 GMT Baku. Tak. Bu okeydi. Yanda lab environment olduğuna göre ben firewall'ı söndürürüm her ihtimalı karşı burada. Ama real production'da ümumiyyətlə firewall'ı söndürmeye məsləhət görmürəm. Və başlayaq buna Active Directory funksiyasını, servisini install edirik. Manage, other roles and features, role based. Bu bizim server, yadımdan çıxdı, yaxşı ki yadıma çıxdı. En birinci şey neynəmi lazımdır? Düz naming convention
Convincy şeyden atları yani serviste anahtarına uygun olmalıydı. Mesela için gördüğünüze göre bu serverin adı şimdi deploy olunup ismi neyse böyle acayip bir şeydi. Bize böyle bir şey lazım diyor burada. Ona göre en birinci rename elemeyi lazımdı. Yeri bura ADDS ADDS el olsun 01 for example. Eğer ikinci Active Directory server olsa onu 02, secondary olsa 02 koyacak adını. Ve restart vereyim bu maşını. Hemşin de helalik vaxtımız var diye gerek SCM'ın da adını değişik. Connect full screen. SCM'e hele ki hiçbir rollar dahil edemeyecek. SCM bizde olacak 6. IPv6 bize lazımdır. Gateway istifadə edemeyeceği çünkü bizim internetimiz yoktu. DNS olacak bizim Active Directory serverimiz. Olacak System Center Configuration Manager P01. Restart, bu da geçsin. Baxa göre bizim Active Directory geldi mevzuna. Başlayaq buran rolu adələməyə. Role based future based installation. Bizim bu serverimiz Active Directory Domain Services at future. Start destination server if required. Install. Install başlasın, sonra serveri promote edecek Active Directory'ye. Deməli, əvvəl lazım olan şeyler setup olunur, sonrasa konfigurasiya olunur və serveri Active Directory edirik. Edidiyaz. Close. Gözde feature'lar axıracan yazılsın. Baxa görəyim. SCM. Necədir?
Həmçində baxağa görək klientimiz, Windows klientimiz nə vəziyyətdədir. Burada yəqin ki, first step setup'ları istəyir bizdən. Kompüterə SCM-dən, ümumiyyətlə, klient əməliyyat sistemi SCM-dən deploy eləyəndə belə cavab faylı olur orada, XML deyilsən olur formatda. Bu step'ları yani biz skip eləyə bilirik. Yani orada XML cavab faylında yazılır. Məsəl üçün bu sualı necə cavab vermək, o sualı necə cavab vermək və sistem sizin yerinizə, siz necə nastroyka edirsiniz, elə də kompüter deploy zamanı özü bu suallara yani cavab verir və siz bunu sadəcə görmürsünüz. Yani bu etapları. Çox rahat şeydir. SCM-i yazaq, quraq. Orada image deployment-ı da yani müzakirə edəcəyik sizdə. Amma buna hələ çox qalıb ki, çünki bizdə hal-hazırda heç nə yoxdur, ancaq boş maşınlardır. Bu hələ gedir. Bu bizim SCM-imiz. Tak. Ping edges ping gedir. Mən buradan Damien Controller kompüterinə, serverinə ping attım. Və gördüyünüz kimi ping gedir. Çünki firewall-ı söndürmüşük, yani ona görə ICMP-ni enable eləməyə ehtiyacı yoxdur. Don't have. Installation succeeded. İndi əsas məsələ domain qaldırırıq. Add a domain controller to existing domain. Domain controller-ı hal-hazırdakı domain-ı add eləmək. Bizdə domain hal-hazırda yoxdur. Ən birinci domain-dir və ən birinci forest-dir. Forest domainların bir-birin, yəni birgə olduğu, yəni less meşə deyilir. Yəni belə primitiv tərcümədə meşədir. Amma məsəl üçün sizdə meşə var. company.com bu Forrester. Company.com'da sizde domain olabilir. Ne bileyim, Los Angeles Company.com, New York Company.com. Bunlar hamısı farklı domainler olabilir. Ya Miami, Midnight City Company.com. Bizde öyle ne Forrest var ne hiçbir şey yoktu. İkinci de bize compatible dir bizdəki konfiqurasiya görə, çünki bizdə heç nə yoxdur. Ona görə ən birinci add new forest root domain name. Workstation yenə root domain name DNS proposed nə deyir bu? Eğer location of the files that they have their new process text to demon content is single tier. Top level example. Ah, sorry. Vector local. Heavily armored nerd. Local. Functional level. Bu burada directory service restore modun password'ı istəyir. Yəni domainimiz çöksə, Allah eləməsin. Orada biz DSRM modda girib onu bərpa eləməyə çalışa bilərik. Ona görə ümumiyyətlə domain qaldıranda o parolu hansını ki siz bura add edəcəksiniz, bunu bir yerə yazın. Yazın deyəndə bir orada dokumentasiya olur. Server ait, servislərə ait və hər bir passwordlar o xüsusi məhfi dokumentasiyada saxlanmalıdır və DSRM password mütləq bu dokumentasiyanın içində olmalıdır. Ya siz harasa işə gedirsiniz, işdə işə düzəlmişsiniz, harasa adminsiniz,
Orada yani bütün paraların içinde hem içinde GSM password'ı keçmiş adminden götürmeye yadınızdan çıkmasın. Netbios domain name. Bakalım göreyim ne fikirleşeceği bu bizim Netbios bari de. Heavily armored nerd. Böyle kısa koyak. Han. DB folderlar, NTDS ve sysfol folderları harda saxlamaq olar? Ümumiyyətlə məsləhət görürəm bunları, yəni external file server azada daşımayın, yəni ümumiyyətlə Active Directory-nin içində olacaq. Bu o folderlarda hansından ki skriptlər, bir də group policy-lər yüklənir klientlərə. Ona görə bunlarla çox oynamayın. Burada biz skriptə baxa bilərik, yəni biz burada elədiyimiz şeyləri PowerShell-la necə deploy eləmək olar. Yəni PowerShell'da çok balaca bir skripti, yani aslında biz burada console'a bassak, bu skripti PowerShell'a yazsak, nasıl file yaratsak, .ps1 run eləsək, həmin şey baş verəcək, yani sadece bu skripti bize gösterir, təqdim edir. Ve next başlayırıq bu kompüteri Damien controller'a çevirmeye. Ümumiyyətlə, production'da İki dənə və çox domain controller olmalıdır. Biri primary, o birisi secondary. Kaç minimum? As minimum iki dənə olmalıdır. No, biz de burada lab'dır ve lab'ın mevzusu DC4'de bize lazımdır sadece. DC2 SCM'i install eləməyə. Ona göre böyle test çok böyle primitif şekilde next okay ile domain kaldırırıq. Bak, bizim SCM'ımız özüne gelir. Yoksa bizim klientimiz hala özüne gelmeyip. Ya continuous limited setup basaydım. User. No, biz bunu olsa bir domena vuracağız, ona göre user'a de ihtiyacı yoktu. No, yani de onsuz olmur. O local user yaradmalar bize teklif edildi. Sen bizim Active Directory server'ımız restart'a getdi ve future'ları add ediyoruz ne? Özdey ne olacak ahırda? Mən hard diskin üstünde domen kaldıranda keçmiş labda, yani belki bakmışsın mənim rus dilinde olan videolarda bu çok vaxt çekirdi. SCM'i ümumiyyətlə deploy eləmək adətən, yani install eləmək 1 saat, 1 saat yarım çəkirdi. Məndə 3-4 saat çəkdi onun install eləmək. Amma indi ümid edirəm SSD'nin üstündə nisbətən tez işləyəcək. Həm də orada bir dənə prosesor cəmi təyin eləmişdim SCM'i. Çünki ESXi'nin free license'ın yani limitləri belə idi. Bir dənə prosesor verirdi, bir dənə server'a. Ona görə çox əziyyət çəkdim. Onda infrastrukturu değişmeye asas, yani boş mende oldu ki o çok zayıf işleyirdi, her şey ölü ölü işleyirdi demek olar ki. Accept. Ben burada balaca bir notepad hazırlamışam, yani orada bütün bizim elediğimiz işler yani qeyd olunub
Hal-hazırda eləmək lazım olan, lazım olmayan ümumiyyətlə best practice tərzatlar. Yəni bütün labda bunu hamısını çalışacağım. Step by step, yəni production-da istifadə eləmək. Bilmirəm, yəni dəqiq neçə dənə video aparacaq bu. Hardasa təxmini 5-6-7 video çəkəcək bu. İndi yavaş-yavaş install edəcək. Hem de bundan başka biz de burada laboratuvarda bloknot açmışım. Orada lazım olan linkler, hyperlinkler, yani bütün Microsoft'un best practice'ları, bu materyalleri, medyaları yükleme için linkler, lazımlı şeyleri koyacağım buranın description'da, videoların description'da. Burada mesela için hal-hazırda işte bu bloknot complete olur, ama hal-hazırda burada ancak medyanı install eləməyə linklər var. Bir de Microsoft'un best practice'i, bir de Hyper, bir de CPU-na problem çıxdı, bir de prosesordan başqa əd eləməyə icazə vermirdi, onu necə həll eləməyə solution'ı var. Aslında problem de orada sadece böyle PowerShell'da bir tane command line'de onu yazdıq ve ondan sonra able olduq ki şey olsun, prosesoru əd eləyik. Onu da yazacağım description'a. Videoların axırında. Bu hələ ki gedir burada. Bizim klientimizdə. Let Cortana help you to get things done. Not now. Demek olar ki HDS hazırdır. Sign in Tuhan. Yani biz уже domena daxil oluruq. Burada administrator. Administrator accountuna daxil olduq. Böyle çok primitiv sazlama eləyik. Domain controller'daki SCM'i setup eləyəndə heç olmasa setup eləməyə yer olsun bizdə. Server manager bizə hələlik lazımdır. DSMSK. Heavily armored nerd local. .local. Deməli gördüyünüz gibi bizim domenimiz hazırdır. Burada gruplar, obyektler ad eləmək olar. Dediğim kimi, yani bu video yani tam Active Directory'ye aiddir. Yani biz ancaq minimal şeyler edirik ki SCM işleyebilsin. Ama böyle elementar şeylere bakmalar. Yani bizde forward zonalar yarandı. Reverse zona hala ki yoktu. Burada biz neçə dənə organizer unit yaradaq. Organizer unit konteynerdir. Harada siz gruplar, kompüterlər, userları saxlaya bilərsiniz. Yəni bizə gələcəkdə neçə dənə user yaratmaq lazım olacaq. Service userlar lazım olacaq yaratmağa. Gruplar lazım olacaq yaratmağa SCM üçün. Və kompüter deploy eləyəndə kompüter computation object lazım olacaq. Organizer unit. Kompüter domenə vuranda organizer unitlər var onlar üçün, amma ümumiyyətlə hər şey eləsək, yəni orada subordinasiya lazımdır da. Çünki bizdə nasıl nizam intizam lazımdır ki, gruplar harda olur, servis gruplar harda olur, servis accountlar harda olur. Belə bir şey olmasa biz çaşbaş qalacağıq və neysə tapmaq bizə çox çətinlik çətin görsənəcək. Deməli ən birinci new organization unit yaradaq. Han users. Burada bizim adi userlarımız olacak. Tak. Şimdi başka. O organization unit. Han yani heavily armored nerd groups. Groups. Bu böyle. Bu da organization new organization unit yaradık.
Ümumiyyətlə, bu adlar hardan çıxır? Yəni, labda siz necə istəyirsiniz bunun adını qoya bilərsiniz, amma haradasa production-da işləyirsinizsə, orada hər yerin öz naming convention olur da. Məsəl üçün, bu firmada, şirkətdə, hökumət idarəsində userların adları necə gedir, yəni kompüterlərin, serverin adları necə gedir, belə dokumentasiya olur, yəni IT dokumentasiya və hər bir obyektin adı sırf bu dokumentasiyanın əsasında verilir, yəni. Belə ağlımıza gələn şeyi yaza bilmirik, yəni yaza bilməməliyik. Çünki o belə də yəni şirkətin IT polisinə, naming convention polisinə zid görsənir. Məsəl üçün print server qaldırırsınızsa, yəni onun adı necə olacaq? Yəni məsəl üçün sizin şirkətinizin adı məsəl üçün Space Motors'dur, for example. Sizdə orada dokumentasiya yazılıb ki, bütün serverların adı, yəni SP gedməlidir, şirkətin adı Space Motors SP və sonra orada danışılır, yəni sonra o serverin adı hansı partdan ibarət olmalıdır. Ya serverin servisin adı, məsəl üçün SP print PS01, yəni gəlməlidir, çünki o print services gedir də, print serverin adı SP PS01. Ya da ki onun located olduğu branchin adı ilə gedməlidir. Məsəl üçün SP Kürdəmir KD 01 gedməlidir. O oca naming convention bunu define edir. Amma bizdə belə bir heç bir şey yoxdur. Bizdə adı test və labdır. Və deməli biz 3 dənə burada organization unit yaratdıq. Xan groups yaratdıq. Xan groupsun içində biz 2 dənə organization unit yaradaq. Birinin adı qoyaq service groups, yəni burada service accountların qrupları olacaq. Obersi isə new group, new organization unit, bunu da qoyaq admin group, adm groups. Yəni bunlar nə üçündür? Burada qruplar olacaq hansı ki servis qruplardır, hansı ki hansınsa servisin işləməyə üçün lazım olan qruplar və burada da admin accountların qrupları lazım olacaq. Məsəl üçün hansısa accountı admin eləmək üçün yəni burada qrup olacaq və o account sırf bu qrupun içinə daxil olacaq. Və belə nizam-intizam bizə kömək edir ki biz uca girəndə məsəl üçün bura bilirik ki burada hansı qruplardır, nədir və nə üçündür. Məsəl üçün əgər bizdə gələcəkdə file server olsa, file saverin qrupları da burada fs groups yaratsa biləcək ki bu organization unitdə fs groups dəyəni. Gəl indi yaradaq məsəl üçün məlum olsun da yəni fs groups. Yəni girsək bura görəcək ki burada bütün qruplar hansı ki var. Bunlar ancaq file serverin aksesi üçün lazımdır. Yəni başqa bir funksiyasının istifadə olunmur və file serverin aksesi üçün lazım olan qruplar ancaq burada saxlanılmalıdır. Belə çox rahat olur və çaşbaş qalmır adam. Tak, qayıdaq bizim işimizə. Tak. Ən birinci nə edirik? İndi xan users burada da bir dənə o yaradaq. Organization unit adm users. Burada bütün userlar, yəni admin account userlardır. İndi burada default organization unit olmalıdır. Burada administrator account var. Administrator account neçə dənə administrativ qrupdadır. Həmçində schema admin. Gələcəkdə SCM-də bir-iki dənə konfigurasiya, prerequisite konfigurasiya işlər görəcəyik. Sırf onu eləmək üçün bizdə lazımdır account ki schema admin account olsun. Administrator account bunlara daxildir. Amma mən admin accountla işləmək istəmirəm. Yəni, ümumiyyətlə, məsələ görəm admin accountla çox istəməyin və sizin ya adminsiz öz accountunuz olmalıdır, ya hansısa servis qaldırırsınızsa, servisi qaldırmaq üçün servis accountunuz olmalıdır. Ona görə, gələn admin accountla bir dənə copy eləyək və SCM üçün nəzərdə tutulmuş bir dənə account yaradaq. Tak, məsəl üçün və bizim burada başqa bir bloknotumuz var. Orada IP-lər və s. Həm üçün də burada accountları yazıq. SCM admin account. Tak ki, accountı belə adını qoyaq.
Так, SCCM, ADM. First name, SCCM, ADM. SCCM, ADM. Password never expires, user can't change password. Aslında eğer user admin dese o can change password. Prosteye böyle koydum o checkbox'u. Buna bir primitif parol koyduk. Ve bizim SCM ADM user'ı biz move edirik. ADM users organization unit'a. Tak. Bu etapta demək olar ki, hələlik Active Directory ilə işimiz qutarıb. Description yaradaq ki, bilək bu nə üçündür. Ümumiyyətlə, hər bir accountun obyektin, yəni hansısa siz əlinə yaradırsınız, avtomatik yaranmıyor. Yəni description olmalıdır Active Directory ki, məsəl üçün siz bu gün işləyirsiniz, sabah işdən çıxırsınız, təhvil verirsiniz bu infrastrukturu. O təzə gələn işçi description-ları heç olmasa baxıb, belə anlayışı olsun ki, bu account nə üçündür, o account nə üçündür. For system center administration, for example. Так, инде гайда бизем гипервизора ва хала лазымды SCM домена вурмах. Бу ядымдан чыкты менин эч. Windows pause break дөрдү вестиме бу. Work grup'a da da. Change domain fun.local. Görece ümumiyyette yok. Görünür domain'e niye göresem. Так, bunun DNS'ları DNS bizim domenimizdi. DNS lookup www.armadmail.local DNS lookup böyle resolve edebilir bunu netbios'la yayın ki görüp tapabilmedi. Tak. Administrator SCM'ı da domena vurduk. Restart edeyim ve SCM admin accountundan daxil olaq SCM'ı ve sazlamaları devam edeyim. Connect. SCCM ADM SCCM. Так, neyse mən düz yazmıram. Reset password. Gördüyünüz kimi SCM server'ı domena add edildik. Şimdi ise kalır buna disklerini sazlamak. Tak. Disk. Hal hazırda burada ancak bir tane disk var. 50 GB'lık. Bizim C diskimiz.
Deməli, bizə indi lazımdır neçə dənə disk yaratmaq sırf SCM üçün. Və SCM-də fərqli-fərqli funksiyalar bu disklər daşıyacaq. Ona görə, başlayaq. Bizim burada bloknotumuz var idi. SCM disks. Deməli, birinci C diskimizdir. C diskinfo system.ls. İkinci SQL disk installed. İkinci disk adı SCM installation disk. Mən SCM-i başqa diska yazacağım. C diska yazmayacağım. Deməli bunun üçün girerek Hyper-V'ye SCM settings. Hard disks, new hard drive, add virtual hard drive, browse, new. Fixed size dynamically expanding, differentiating. Bu ne olan şeydi? Deməli fixed size siz eğer 50 GB'lık disk düzeldirsinizsə sizin sisteminizde böyle 50 GB'lık disk olacak. Dynamically expanding ne olan şeydi? Eğer siz mesela için 50 GB'lık hard disk düzeltmişsiniz, sizin sistem bunu 50 GB'lık hard disk gibi görecek. Ama onun aktual size yani hakiki size bakır onun hacminden olacak. Mesela için siz o hazırda düzelttiğiniz hard disk sisteme görseneceği 50 GB gibi. Ama onun size mesela onun içinde 2 MB'lık file varsa tahmini 2 MB'dan biraz çok olacak. Orada sistem file'lar, partition table file'ları bir de 2 MB'lık sizin o size olacak. Eğer 5 GB'lık file koysanız o 5 GB artacak ve oralar onun size'ını ora file yükleye siz onun size'ını artıracaksınız. Yani ben yine göre dynamically expanding koymuram ki çünkü eğer bir dəfəlik mən disk koysam, sistem hələ bu boyda disklarda bu kadar size seçir ve so, bu məlum olur ki sizin diskiniz bu kadar həcmdədir. Eğer dynamically expanding koysaq, o onu isə 50 GB kimi metkalacaq, ama her defa file koyanda da sizin diskinizin size yani içinde artacak. Ona göre bu performansa biraz təsir edir. Yani ona göre mən dynamically expanding disklarda uzak kaçırayım, hem de bizde bir iki tane disk, database disk olacak. Hani database diskler için ümumiyyətlə dynamical expanding məsləhət görünmür. Differentiating disk ne olan şeydir? Hyper-V'de differentiating disk demək olar ki, sizde bir tane parent disk olur. Yani no, əsas disk olur. Orada mesela için Windows yazılır. No, neyse bir şey yazılır. Differentiating disk yani bu parent diski istifade edilir yani onun yani klon disk mi yani bu klon disk böyle dayak olmaz yani neyse bunu okşayan bir texnologiyadır yani. Mesela için sizde bir tane server var onun diskini format etmişsiniz sonra C diskine emre sistemi yazmışsınız server kaldırmışsınız ve her şey. Siz istəyirsiniz ikinci server kaldırmak ve vaxtınız yok. Siz differentiating disk düzeltip yani C diskini onu götürə bilərsiniz. Yani neçə dəfə böyle eləyə bilərsiniz. Çünkü parent disk bir dənə olacaq ama child differencing disklar neçə dənə eləyə bilərsiniz. Ama halbuki siz o parent diski bir gün pozsaz ya o çeşsə problem bütün bu disklara affect olunacak. Ona göre differencing disklardan da ben uzağım. Yani ben böyle primitiv insanım. Ona göre ben böyle primitiv texnologiya fixed size diskdan istifadə edirəm. Disk harda yerleşecek? Bu yine de bize teklif edilir. Default C users public. Ama bizde virtual machine diskları için SSD disk var. Mən əziyyət çekmişim. Cibimden, boğazımdan kesmişim. SSD almışım laboratoriya için. Ona göre biz SCM'in disklarını hamısını burada saxlayacağız. Virtual disks. Bu olacak. SCM install disk bunun həcmini qoyaq buna 40 GB gələcəkdə yer çatmasa extend eləyərik lab gəlin onu da bura yazaq çaşbaş qalmayaq
Bura ancaq vacib məlumat. Bunun size olacaq 40 GB. Ana settinglər 40 GB. Finish. Great new virtual hard disks. Hard disk. GDSM'ın içine. Neyse, performansta zayıflıyor. Gözlüğü proses kurtarana kadar. DSN bizim diskimiz adolundu. Apply. Okay, GDS sistemin içinden baka göre vaziyet necedir. Refresh. Tak, bir tane disk geldi. Online. New volume. GB. Drive letter olsun. İ install. Biz database'in diskler hazırlayanda burada allocation unit size var. Microsoft'un best practice'ı var. SCCM için yani SQL diskler var da orada allocation unit size var da yazılıp tapabilsem oradasa burada olmalıydı. Burada linkların içinde olmalıydı. Use SQL requirements mesela için DSM buradaydı. Buraya girsek control field allocation yok unit size. Adresi burada yazılmıştı. Disklar necə format olmalıdır və ümumiyyətlə SQL ait hər şeylər yəni System Center'da. Burada adresi yazılmıştı ki 64 olmalıdır orada Allocation Unit Size. Ya da başqa hansısa Best Practice'da dokumentasiyada. Так, başqa nə var məndə? Microsoft Endpoint Configuration Manager Documentation Overview. TSM bəlkə buradaydı. Baxaq. Yox, dəqiqədində də öyrə orada yazılmışdı, amma SQL disklardan yazılmışdı ki, orada 64 olmalıdır. Amma bizdə bu SQL üçün nəzərdə tutulmayacaq, ona görə adi diskdir. Yazıq bunu SCM install. Dəq, next. 40 GB. Bu belə. Bu partition hazırdır. Gedək daşı manualda nə yazılıb bizdə. Tak, SQL temp db. İndi yaradırıq SQL-ın temp database üçün bir dənə disk. Burada oca allocation unit size 64K olmalıdır. Tak, SQL temp db. Ana bizim dokumentimiz. Üç SQL temp database. Bunu verək buna 25 GB.
settings, hard drive, add new, fixed size, SQL, TMP, DB. Bunu da location'ı gösterir. Lab, VHD, SSM, SM Virtual Hard Disk. SM. Tak. Her şey OK. Size 25 GB. Next. Finish. Gözleyi bu da yaratsın bir tane disk. Sistemin içinden onu koşacağız. Bu da hazır. Bu disk. OK. Apply. Sistemin içinden bunu edelim. Close. Refresh. Bu disk demeli bizden temp DB için istifade olunacak. Bring online. New volume. Next. Next. 25 GB. Bunun adını koyaq T. Temp DB. SQL. TMP. TMP DB. Location unit size 64. Next. Great. Так, bunu biz text dokumentimize yazdık. Şimdi dördüncü disk bizden neden ibaretti? Content library. SSM content library. Deməli SSM-in öz diski olur. Hardan o, harda o saxlayır? Yəni əməliyyat sistemlərinin image-ləri, proqramlarını, softlarını. Bu ən böyük disk olmalı, çünki bütün soft burdan distribute olunacaq. Ona görə buna verək 55 GB. Bunun isə acayip bir formatda şey eləməyə, partitioning eləməyə ehtiyacı yoxdur. Так, bu bizim klientimiz. By the way, gəlib çatmışıqsa bura, bunu da İndez Bazar domena edirik. Vaxtı yetir, mən bunu əvvəl şey setup eləmək lazımdır. Control. Так. Single small icons, date and time. Vakum. Bunun host name'ni değişmeye ihtiyacı yoktu. Sipon. Bu vahşi değişerek çünkü cevap görsemesin. Ama evvel bir tane IP vereyim buna. Tak, bizde client için 1.7 nazara tutulmuştu IP. Properties. Так. Yana bunu normalni vida getirik. Connect. Full screen. Getdi özündən. Yaxşı, sonra bu sonra nə də qalmışdıq burada? Content library için disk add edirdik. 55 GB standart formatta. Girik bura. SM settings, hard drive, add new,
next. SCCM content library. Elde 5 GB. Burada getiriz için tak Windows client properties 10.0.1.7 0 gateway interneti bu olmayacak. DNS daemon controller close. Ping gelir. Onu da tez bazar Damian'a vurak. Change. Evvelce tak klientlerin adını necə koyaq? Zaten productionlarda müxtəlif polisler olur klientlerin adlarına görə. Nə bilim desktoplar D ilə başlayır, notebooklar N ilə başlayır. Müxtəlif şöbələrin kompüteri müxtəlif şeylərlə, adlarla adlanır. Burada yani gəlin belə olar. Bu bizdə nə desktop, nə notebook, virtual maşındır. Birinci bu hərif V. İkinci bu olacaq klient. Tutaq ki IT şöbədədir. Virtual klient IT. IT. Və sayla olacaq VIT 001 virtual IT virtual client IT 001 ve bunu domena koşaq ve tapacaq görürsün netbios'dan tapdı bu defa administrator. Bu da restart isteyecek. Ama ben bunu çoğu zaman ki restart edemeyeceğim. Hala söndüreceğim çünkü herhalde ki o bize lazım değil. O geleceğe de bana client deployleyen de lazım olacak. O diğer resursları hala ki istifade edemezsin. Burada disk hala da add olunur. Bu nesine geç çıktı. Geç çekti. Ama her şey okeydi. Close, start later. Burada sadece shutdown edelim. Power, shutdown. Bu böyle geçti. Tak, burada disk hala da çekir. Demeli biz ne inedik? Bu bizde okeydi. Bu okeydi. Okeydi. Demek olar ki okeydi. Qalır bizde ne? Tak, content library ok. Tak, resource IP. Tak, bir tane disk yaradacaq. Resource Windows Auto Update Database için resource db. Verəcək 30 GB. 30 GB. Bir dənə disk yaradacaq SQLDB için. Sözün doğrusu 2 dənə disk SQLDB. Obası da alacaq SQLLogDB. Olsun yani. Tak,
Eski adı bir 30. Olsun bu 30. Bu da olsun 30. Şimdi herhalde biz buradayız. Bu hazırdı. Gereği server'ın içine. Bu diski de online ilik. Bring online. Не волим. Herhalde 5 GB en büyük diskimiz. Herhalde bu olacak. Bizde Content Library L harfi tayin edeyim buna. Isim Content Library Default. Yavaş yavaş diskların hacmi çoğalır bizde. Content install. Tak, next kaldı bizde resource database. Resource database'in requirement'ı disk allocation. Tak, bir tane de resource DB. Settings. Hard drive add new fix it. Resource DB olacak burada. Sim virtual hard disk. Tak, buna ne kadar veririz biz? 30. Böyle bakanda 500 GB'lık SSD'nin 480 etmiyorlar ki hamısı SCM'in disklarına gidecek. Bunun database'ları, diskları, log database'ı, resource'un database'ı. Gözde bu ahirecan kurtarsın. Bu hazır. Bu disk hazır. Apply OK. Resource. Gereği server'a bunu da hazırlayaq. Server özü bunu görebilsin. Close. Refresh. Bring online. Так. Sus. Olacak Visus Content Library. Visus DB. Visus Database. Так, окей. Resource database kaldı. 2 tane disk SQL database. Bir de log database. New. SQL DB. Bu hazır SQL database ve kakras bir defelik SQL log database hazır ya. Ahırıncı disk hansı ki lazımdı, ne demiyorlar ki ahırıncı. New fixed size
GL log db da olsun. Nerede burada yazmıştık bunun için. Bu da olsun 30 GB. Tak, bu yetsin burada. Şimdi ise geri serverin içine ve adet DB'nin diskini format edeceğiz. Hal-hazırda background'da log database için disk hazırlanır. Burada ise adı database diski koşulmalıdır. Yani onu bundan evvel eləmişdik. Proses axıra gelmeliydi. Bu burada. Bring online. New volume. Otuz gigabayt. Buna hansı hərf verir? Bu database olacaq. Olsun S. Next. SQL database. SQL. S. B. Burada 64K allocation unit size. Bu demək olar ki, hazır. Tak. Burada necə də vəziyyət var. Yavaş-yavaş işləyir. Demek olar ki bu logdb diski hazır olandan sonra demek olar ki hazırdır. Sadece bizim softlarımız var. SQL'ın özü, Management Tool, System Center'ın softu. Onu virtual maşınları ötürmek için xüsusən System Center'a ben bir tane virtual drive yaratacağım, virtual disk yaratacağım. Onu Hypervisor'ın özüne koşacağım. Bunun özüne. Orada toplayacağım o failleri ve sonra o diski virtual maşından dismount edip koşacağım SCM'e özüne ve orada file kimi götüreceğim onları. Diskların sayı əməlli başta arttı. Deməli bura SCM'in özünün ustanovka, yani install edeceğim. Burada content library olacak, SCM'in failleri, yani əməliyyat sistemi, softlar, neyi ki biz klientlere distribute ve deploy edecek. Burada SQL'ın database olacak. Burada SQL'ın temp database olacak. Burada WSAS, yani Windows Software Update Service'in database'ini move edecek. Ve şimdi SQL log database diski hazır olsun. Onu da koşaq. Bunu bir daha refresh. Şimdi bu da gelmelidir. Bring online. New volume. Bu olacak temp db ya log db olacak. Bunun için уже L harfi kalmayıp. Yaxşı, buna koyaq U harfi. SQL log db. SQL db log 64. SQL db, SQL log db create.
demiyorlar ki bu da hazır. Bizim diskların sayı çoxalıb. Və həmçinin bu disk də bizə lazım olacaq, çünki bəzi şeyləri instal edəcəyik PowerShell ilə future-ları və onların add eləmək üçün burada SXX folder var. Oradakı content sources SXS buradakı content mənə lazım olacaq. Amma bunu уже gələn dərsdə, gələn videoda, yəni dərs demək çoxdur. Bunu hələ sadəcə videoda müzakirə edərik. Bugünlük hələ bu. Çox sağ olun ki, baxırdınız diqqətinizə görə çox sağ olun.